Azərbaycan ordusunun mühəndis istehkam bölmələri Türkiyənin hərbi istehkamçıları ilə birgə azad olunmuş ərazilərimizin minalardan və partlamamış döyüş sursatlarından təmizlənməsi işlərini davam etdirir. Nəqliyyat vasitələrinin təhlükəsiz hərəkətini təmin etmək məqsədilə yollar minalardan və qar örtüyündən təmizlənir. Həmçinin dağlıq və çətin keçilən ərazilərdə yerləşən bölmələrimizin mövqelərinə yeni təminat yolları çəkilir. Müdafiə Nazirliyinin məlumatına görə mühəndis istehkam bölmələrinin fəaliyyəti nəticəsində dekabrın 1-dən 10-una 342 ədəd piyada və tank əleyhinə minanın aşkar olunaraq zərərsizləşdirilməsi ilə 97 hektar ərazi təmizlənib. İmumilikdə azad olunmuş ərazilərdə bu günədək mühəndis qoşunları tərəfindən 17202 mina və partlamamış döyüş sursatı aşkar olunaraq məhv edilib, 13273 hektar ərazi minalardan təmizlənib, digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə 628 kilometr yol çəkilib. Yaşayış məntəqələrimizin əkin üçün yararlı olan əraziləri minalardan və partlamamış döyüş sursatlarından təmizlənib. Məsələ işlərinə Türkiyə istehsalı olan MEMA texnikası da cəlb edilib.